Dövlət başçısının tapşırığına əsasən Azərbaycanın daha bir ölkədə ticarət evi açılıb. Növbəti ünvan Latviyadır. Xarici ölkələrdə Azərbaycanın və yerli ixracatçıların iqtisadi ticarət maraqlarının daha dolğun qorunması və təmsil edilməsi, yerli məhsulların xarici ölkələrin bazarlarına çıxışının genişləndirilməsi, ixracın stimullaşdırılması ilə bağlı tədbirlərin tətbiqində səmərəli və təsərrüfat subyektləri arasında işgüzar əlaqələrin qurulmasında çevikliyin artırılması məqsədi ilə müxtəlif addımlar atılır. Həmin tədbirlərdən biri dünyanın müxtəlif ölkələrində Azərbaycan ticarət evlərinin açılması, ölkəmizdə istehsal olunan müxtəlif çeşidli məhsulların dünya bazarlarına çıxarılmasıdır. Bu baxımdan dövlət başçısının tapşırığına əsasən növbəti ticarət evinin Latviyada açılması Made in Azərbaycan brendinin Baltikyanı və Avropa ölkələrində ticarət həcminin artırılmasına əsaslı zəmin yaradacaq. İqtisadiyyat naziri müavini Sahib Məmmədovun rəhbərlik etdiyi nümayəndəyətinin Latviya baş naziri müavini Arvilis Aşerandes ilə görüşdə də ikitərəfli iqtisadi əlaqələrin mövcud vəziyyəti və perspektivlərinə dair fikir mübadiləsi aparıldı. Azərbaycan ticarət evinin açılış mərasimi hər iki ölkənin dövlət himnlərinin səsləndirilməsi ilə başladı. Sahib Məmmədov Latviyada Azərbaycan ticarət evinin açılmasında dövlət başçılarını ölkələrimiz arasında iqtisadi ticarət əlaqələri inkişafına göstərdikləri xüsusi diqqətin əyani göstərisi kimi dəyərləndirdi. İndiyə qədər Azərbaycan tərəfindən Latviyaya 164 milyon, Latviyadan Azərbaycana isə 84 milyon dollar həcmində sərmayə qoyulub. Azərbaycanda tikinti, xidmət, sənaye, rabitə, nəqliyyat, ticarət, bank və sığorta sahələrində Latviyanın 40 şirkəti fəaliyyət göstərir. Hər iki ölkə prezidentinin siyasi iradəsinə uyğun olaraq bugün Azərbaycan-Latviya əlaqələri inkişaf edərək strateji tərəfdaşlıq səviyyəsinə yüksəlmişdir. Həyata keçirilən tədbirlərin tərkib hissəsi olaraq bugün Latviyada Azərbaycan ticarət evinin yaradılması hesab edirəm ki, Azərbaycan məhsullarının Latviya bazarında təbliği, təşviqi istiqamətində çox əhəmiyyətli bir hadisə olacaqdır. Xüsusilə Azərbaycan iş adamlarının Latviya iş adamları ilə əlaqələrinin genişləndirilməsində əhəmiyyətli bir addım olacaqdır. Bundan başqa Azərbaycan ticarət evinin fəaliyyəti nəticəsində Azərbaycan məhsulları eyni zamanda digər Pribaltika ölkələrində də tanınacaq, təbliğ olunacaq və bu da nəticə itibarilə ölkədə həyata keçirilən uğurlu iqtisadi siyasətin tərkib hissəsi olan qeyri-neft ixracının diversifikasiyası istiqamətində çox böyük töhfə olacaqdır. Latviyanın Azərbaycanla müxtəlif sahələrdə əlaqələrin inkişafına xüsusi maraq göstərdiyini vurğulayan bu ölkənin nəqliyyat naziri Uldis Augulis Riqada Azərbaycan ticarət evinin fəaliyyətə başlamasını ikitərəfli iqtisadi əlaqələrin inkişafına təkan verəcəyini dedi. Şadam ki, dövlət başçılarımızın qarşılıqlı səfərlərindən sonra ölkələrimiz arasında iqtisadi əlaqələr yeni inkişaf mərhələsinə qədəm qoyub. Əminəm ki, Latviyada Azərbaycan ticarət evinin açılması ikitərəfli iqtisadi əlaqələrin inkişafını daha da artıracaq. Bugün Azərbaycan bölgənin lider dövlət olmaqla yanaşı keyfiyyətli məhsulları ilə dünyada böyük nüfuz qazanıb. Fərqləndirici aldır ki, Azərbaycanın yüksək keyfiyyətli məhsullarını Latviyada almaq imkanına sahib olacaq. Latviya İqtisadiyyat Nazirliyinin parlament katibi Yanis Upeniks və Milli Məclisin Azərbaycan-Latviya parlamentlərarası dostluq qrupu rəhbəri Kamran Bayramov çıxış edərək Riqada Azərbaycan ticarət evinin açılmasının tarixi əhəmiyyətindən danışdılar. Azərbaycan şirkətlərinin müxtəlif növ məhsulları ilə tanış oldular. Burada təşkil olunan sərgidə Azərbaycan şirkətlərinin istehsal etdiyi 70 çeşidə yaxın şərab məhsulları, 26 çeşiddə konyak, 10 çeşiddə araq, 26 çeşiddə çay, 70 çeşiddən çox digər məhsullar və mallar sərgilənir. Azərbaycanla Latviya şirkətləri arasında əməkdaşlığa dair memorandumda imzalandı. Müslüm Qədiroğlu, Südabə Cangirli xəbərlər.